Təxminən 10 sm ölçüsü olan böyrəkdə 1 milyondan çox nefron adlandırılan süzgəc toxuması və bu süzgəcləri birləşdirən 34 km uzunluqda süzgəc kanalı var. Kiçik olmasına baxmayaraq, gündə 4 avtomobilin benzin anbarı qədər, yəni 200 litr qan süzür. Qanda tapdığı 3000 fərqli kimyəvi maddədən faydalı olanlarını buraxır, zərərli olanları isə süzərək sidik yolu ilə bədəndən xaric edir. Əgər nefronlar funksiyasını itirsə, xroniki böyrək çatışmazlığı xəstəliyi yaranar. Belə olduqda böyrək bədəndən zəhərli maddələri təmizləyib ifraz edə bilmir. Zəhərli maddələrin bədəndə toplanması isə ölümlə nəticələnir. Bu sistemin bizim heç bir müdaxiləmiz olmadan qüsursuz şəkildə çalışması sonsuz elm və güc sahibi Uca Allahın bizə lütfüdür.